Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, bu gün sizə Masazır qəsəbəsində ikinci araz marketin arxasında gördüyünüz 4 otağlı evin təqdimatını edirəm. Evin və torpağın kupçası var, ayrı-ayrılıqda, ipotekiyaya yararlıdır. Evin üzüncü bu cündədə dəyərli izləyicilərim. Hal-hazırda evdə yaşayış var. Evin həyət yanı sahəsinə 3-4 avtomobil rahatlıqla daxil ola bilər. Gördüyünüz kimi bağ hissəsi də ayrılıb, hal-hazırda meyvə ağacları əkilib hər iki tərəfdə. Evinizin görünüşü belədir. Evdə müəyyən əşyalar qalacaq, müəyyən əşyalar çıxacaq. O razılaşma yolu ilə olacaq. Həyət yanı sahəsi bu cümlədə dəyərlidir izləyicilərimiz. Və daxil olaq evin içərisinə təqdimatına. Evə daxil olduqda belə bir təhlizi var. 2-ci mərtəbəyə qalxanlar, 2-ci mərtəbəyə qalxan mütəxəccərlərin altında belə bir kladovkaçı var. İlk öncə başlayaq qonaq otağından. Belə bir geniş qonaq otağı var. Tavanda fiqurlar istifadə olunub, spot işıqlardan bəzədilib. 1-ci mərtəbədə olan qonaq otağını təqdimat edək. Yenə bir qonaq otağı var. Qonaq otağı da tam təchizatlı, gördüyünüz əşyalar qalacaq qalxı ikinci mərtəbənin təqdimatına. Sonda ev mətbəxinin təqdimatını təqdim edəcəyik. Çünki evdə yaşayış olduğu üçün avaz kimi göstərə bilmərəm. Bu ikinci mərtəbəsinin dəhlizidir. Geniş dəhlizi var. Ümumiyyətlə otaqların ölçüləri çox genişdir. İkinci mərtəbədə olan geniş spançından biri. Bura ikinci yataq otağı. Otaqlar ünvanlı işdə çox geniş ölçüyə məxsusdur. Təkrar edirəm, yenə də paket kubçadır. Otaqda gördüyünüz qonçener qalacaq. Mətbəx mebelidir. Hamam aksesuarları hamısı qalacaq. Bura ikinci mərtəbəsində olan hamam otağıdır və tam tərtibatlıdır. 1-ci mərtəbədə olan mətbəxi də təqdim edirəm. Bu evin mətbəxi də gördüyünüz kimi mətbəxdə də mətbəx də biri qalacaq. Həmdə izləyəcəyimiz bu ev 95.000 manata təklif olunub. Yanlış dəyərlə qiymətdə, yenə də endirim olunacaq. Kanala abunə olun, videom bəyənin ki, üçüncü belə gözəl evlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirik.